Vətən müharibəsi dövründə Azərbaycana təhvil verilmiş çoxsaylı hərbi qulluqçularımızın məişləri ekspertizadan keçirilib. Həmin meyidlər üzərində xüsusi qəddarlığın, amansız rəftar əlamətlərinin bir neçəsinin diri-diri boğazının, qulaq seyvanının, burnunun kəsilməsi, üz dərisinin soyulmasının şahid olmuşuq. Bu fikirləri Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Neymət Əvəzov Sosial Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konfransa deyib. Onun sözlərinə görə cinayət işlərinin faktlarında bu materiallar öz əksini tapır. Niyə bunlara reaksiya vermirlər? Çünki ikili standartlar buna imkan vermir, deyə o əlavə edib. Neymət Əvəzov, Ermənistan hərbi qulluqçularının lentə alaraq sosial şəbəkədə paylaşdığı hərbçilərimizin videolarından da danışıb. Bununla bağlı hazırda Baş Prokurorluğun İstintaq İdarəsində istintaq davam etdirilir. Həmin videolarda bir neçə faktı göstərmək olar. Əsir götürülmüş bir hərbi qulluqçunun boğazını kəsərək öldürülməsi, yaralı hər hansı bir müqavimət göstərmək iqtidarında olmayan, əl-ayağı tərpənməyən hərbi qulluqçunun başına avtomat qundağı ilə çoxsaylı zərbələr vuraraq qətlə yetirilməsi kimi çoxsaylı misallar çəkə bilərəm. Bizim insanımız insan deyil, ermənininki insandır. Bu yanaşma yol verilməzdi, deyə o vurğuluyub.